Müzakirəmizlə davam edirik. Mən düşünürəm ki, çatdıracağımız xəbərlər ap-havanı daha da yaxşı edəcək. Xüsusilə də doktorantura təhsili almaq istəyən vətəndaşlarımız üçün çox gözəl bir fürsət var. Qaydalar artıq təsdiqlənib. Bu yeni deyil, yenidirmi, yoxsa... Əslində, Azərbaycan Respublikasının Prezidenti tərəfindən keçən il verilmiş dövlət proqramı, imzalanmış dövlət proqramı var idi. Bu, 2019-2023-cü illərdə Azərbaycanda ali təhsil sisteminin rəqabətliyin artırılmasına yönəlmişdir. Yəni, bu haradasa yeni də adlandıra bilərik. Qonağımız artıq başladı, sualımıza cavab verməyə. İstərdik ki, sizi təqdim edək tamaşaçılarımıza, qonağımızı təqdim edək. Təhsil Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsinin müdürü Nicat Məmmətli də bizim qonağımız bu səhər. Sabahınız xeyir, Nicat Hanım. Salamlayırıq sizi bir daha. Yaxşı xəbərlə gəlmişsiniz əslində. Yaxşı xəbərlə gəlmişsiniz. Çünki bu məsələ xüsusilə də müzakirə olunur. Bəli. Təhsil proqramı yekunlaşdıqdan sonra Gənclər Fondu maliyyələşdirir bu magistr və bakalavr təhsilini. Ancaq magistr təhsilini. Amma doktorantura təhsilinlə bağlı isə biraz məsələ müzakirə olunurdu, müxtəlif fikirlər səsləndi və nəhayət bu fikirlərə son qoyub konkret bir fikir söyləyə bilərik. Bəli, əlbəttə. Biz artıq, belə deyək, dünəndən başlayaraq elanda yerləşirdik və ilk qəbul prosesimizi, sənəd qəbul prosesini artıq başladıq. Dünəndən etibarən artıq müraciət edənlər, doktorantura getmək istəyənlər, doktorantura təhsil almaq istəyənlər və xüsusilə dünyanın ən yaxşı universitetlərində, dünyanın ən yaxşı 500 universitetində. Onu hardan? Ən yaxşı 500 universiteti. Bu necə müəyyən edəcəyik? Hansı ölkələr bura daxil edir? Bu siyahını hardan əldə edə bilərik? Bu siyahı əslində Nazirlər Kabinetinin, bax, sizin danışdığınız həmin bu qaydalarda təsdiq olunub. Orada, deməli, iki reyting cədvəlindən istifadə olunub. Hansı reyting cədvəl? Dünyada beynəlxalq reyting cədvəllərdir. Biri Times Higher Education dediyimiz bir reyting cədvəldir. İkincisi Şanxay dediyimiz reyting cədvəldir. Və bu universitetlərin siyahısına baxan adamlar orada top 500 universitet, ən yaxşı 500 universitet tapa bilərsə, həmin universitetə müraciət edib qəbul alır və sonra qəbul aldıqdan sonra deməli, müraciət edib maliyyələşməni əldə edə bilərlər. Gedə bilərlər, dünyanın nə yaxşı Burada limit var mı? Tutaq ki, dövlət bu büdcə çərçivəsində sizin təhsilinizi ödəyir. Bəli. Əslində, qaydalarda da müəyyən olunub ki, təhsil haqqı, yaşayış xərcləri, tibbi sığorta xərcləri, təhsillə bağlı digər xərclər demək olar ki, hər şey ödənilir. Yəni, çünki doktorantura təhsilini alanlar haradasa bəlli bir yaş qrupunda olan insanlardır və bunlar bu və digər şəkildə ya ailəsi ilə gedir və yaxud da fərdi qaydada gedir. Və böyük əksəriyyətlə, mən özümlə müşahidə etmişəm ki, ətrafımda ailəsindən gedənlər var. Çünki doktorantura təhsil alanda ailəsində də orada iş vizası filan bu cür verilir və ona görə məbləğ burada çox önəmlidir. Məbləğ kifayət qədər, yəni dünya standartlarına uyğun müəyyənləşdirilmiş kifayət qədər normal məbləğlərdir. Amma qeyd olunduğu kimi, ailənin maliyyələşməsi bu sadəcə, belə deyilir, Biz təhsili maliyyələşdiririk, ona görə də ailəni maliyyələşdiririk. Amma bir şey nəzərə almaq lazımdır ki, doktoranturaya gedən adamlar, xüsusilə dünyanın yaxşı universitetlərinə gedənlər, adətən həm də iş imkanları əldə edə bilirlər həmin universitetlərdə və ona görə də burada ailəni saxlamaq ciddi problem yaratmır. Ona görə bu fürsətdən ailəli adamlar da rahat-rahat istifadə edib gedə bilər. İncad mənim, bəs neçə tələbəni, yəni doktorantı bu əhatə edəcək? Nəzərə almaq lazımdır ki, söhbət dünyanın ən yaxşı 500 universitetindən gedir və doktorantura təhsilindən gedir. Bu halda biz kütləvi sayı əlbəttə gözləyə bilmərik. Birinci il üçün ən azı ehtimal etdiyimiz təxminən 100-ə yaxın tələbənin dünyanın yaxşı universitetinə göndərilməsidir. Növbəti illərdə əgər bu sayı artıq olarsa, sözsüz ki, bu limitə yenidən baxmaq olar. Məsələn, maraq necədir? Mənə çox maraqdır, Rəşad, üzr istəyirəm. Xaricdə oxumağa, hal-hazırda doktorantlar arasında yüksəkdirmi maraq? Əlbəttə. Geri qayıtmaq məsələsi var. Tutaq ki, dövlət bir-birə maliyyələşdirir. Bəli. Sonra bu doktorant nə işlə məşğul olacaq və yaxud da bunu qayıtmasa nə ola bilər? Ona görə elə birinci sözüm ondan ibarət oldu ki, dövlət proqramı imzalanmışdı. Proqramın məqsədi bizdə ali təhsilin rəqabətliyinin artırılmasıdır. Burada məqsəd ondan ibarət ki, doktorant tələbələr geçsinlər, xaricdə oxusunlar, qayıdıb gəlib Azərbaycan universitetlərində dərs desinlər. Və bundan ötürü də mexanizm nəzərdə tutulub, bu mexanizm üç tərəfli müqavilədir. Deməli, təhsil almaq istəyən tələbə, təhsil nazirliyi və bir də Azərbaycandakı bir universitet o müqavilə bağlayır ki, qayıtdıqdan sonra mütləq onu işə götürəcək və artıq o həmin universitetə dərs deyəcək. Buna görə də həm belə deyilə bir garantiya yaranır ki, Geri döndüyündə adamın iş yeri var, ən azı bir iş yeri var. Eyni zamanda geri dönmək üçün bir şərt var, həm də müqavilə imzalanır. Geri dönməsə nə olacaq? Biz
Ümid edirik ki, xüsusilə doktoranturaya gedən şəxslər kifayət qədər yetkin adamlardılar və öz ölkələrinə təhvə vermək üçün gedirlər və ümid edirik, əminik ki, onlar geri qayıdacaqlar. Bu şərtlə göndərilir. Elmi davam etdirsəm, desək ki, mən gedirəm doktorantura təhsilini davam, orada elmi araşdırmalarımı davam etdirmək istəyirəm. Bu və buna bənzər müxtəlif səbəblər ola bilər və bunda dövlət tərəfindən ayrılmış maliyyə məsələsi var. Bəs bunun aqibəti necə olacaq? Bu baxımdan deyirdik. Əslində, doktorantura təhsilindən sonra tədqiqatların davam etdirilməsi kifayət qədər normal bir məsələdir və bunu gəlib Azərbaycanda bizim universitetlərlə əlaqə qurmaqla, yəni bizim universitetdə işləməklə və xaricdə partner universitetlərlə əlaqə qurmaqla rahat-rahat həyata keçirmək mümkündür. Əslində, bizim ideyamız da bundan ibarət ki, dünya səviyyəsində təhsil almış, yaxşı tədqiqat bacarığı olan alimlər də xaricdə təhsil aldıqdan sonra Azərbaycan universitetlərində çalışsınlar və partner universitetləri ilə əlaqə qursunlar, birgə tədqiqat həyata keçirsinlər. Əlbəttə, yenə deyirəm, bizim istədiyimiz və arzu elədiyimiz, ümid elədiyimiz ondan ibarət ki, bu insanlar geri dönəcəklər və Azərbaycan elminə, Azərbaycan ailə təhsilinə tövbə verəcəklər. Digər bir davam edək, çünki mən bu mövzudan bağlı suallarım daha çox diqqətimi çəkir. Rəşad da getmək istəyir. Niyə də ki, yox. Və təkmilləşmək, oxumaq heç zaman gec deyil. Əlbəttə ki. Və buna görə biz digər bir məsələyə toxunmaq istəyirdik. Baxın, bu prosedur həyata keçirdikdə nə vaxta müraciət eləyə bilər, nə vaxta qədər müraciət eləyə bilər və müraciətlərin cavablandırılması məsələsi var. Nə itibarən başlayıb, amma nə vaxta qədər davam edəcək? Yanvar ayının 10-na kimi davam edəcək, deməli, sənəd qəbulu. Yanvar ayının 10-dan sonra biz sənəd qəbulu bitdikdən sonra artıq ilkin sənədlərin nəzərdən keçirilməsini həyata keçirəcəyik. Ondan sonra komissiya formalaşır. O komissiya həmin deməli müsahibələri həyata keçirir və müsahibədən keçmiş artıq proqrama deməli proqrama istifadə edə biləcək şəxslər artıq gündə xaricə gedirlər və başlayırlar təhsillərini davam etdirməyə. Və nəzərə alaq ki, bu ildə iki dəfə həyata keçiriləcək, yanvar ayında və eyni zamanda yay aylarında biz ikinci qəbulu, çünki dünyada adətən qəbul iki dəfə həyata keçirilir. Bəli, indiki onsuz da qəbula çatmasalar, haradasa, yanvar ayına qədər. Bir şey nəzərə alaq ki, hal-hazırda həmin universitetlərdə təhsil olan tələbələr də müraciət edə bilərlər ki, təhsilin növbəti hissəsini dövlət maliyyələşdirməsi üçün. Yəni, indi təhsil alırsınız, amma növbəti mərhələni maliyyələşdirmək üçün müraciət edə bilərsiniz. Bu, gözəl fürsətdir sözün əsl mənasında. Bundan faydalanmaq lazımdır. Bu, həm elmi üçün çox faydalıdır, həm şəxs olaraq çox faydalıdır. Sizə dərin təşəkkürümüzü bilirəm, çox çətin işdir və uğurlar arzu edirik. Çox sağ olun, qızlar, stüdyomuza gəldiniz və hörmətli tamaşaçılar, biz mədəniyyət xəbərləri ilə davam edirik. Mədəniyyət aləmində görək hansı yeniliklər var.